Hammam gəlir əleyhissalamın yanına, deyir, ya Ali, ya əmir əl-müminin, sif li əl-muttaqin. Ağa, mənə təqvalı insanların xüsusiyyətin sadala. Mənə elə başa sal ki, mən onları görüm. Ağa biraz dayandı, ondan sonra üzün qaldırdı. Baxdı bu həmmama, dedi, həmmam, ittaqillah, təqvalı ol, və əhsin. Yaxşı əməllərin sahib ol. İnnəllaha məalləzinə ittəqav vəlləzinə hum muhsinun. Həmmam, Allah o kəslərləndir ki, təqvalıdırlar və Allah ehsan eləyən, yaxşı əməllərin sahibi olan insanlarla birgədir. Dedi, Allah bu insanları yaradıb, bu insanların itaətinə ehtiyacı yoxdur, bunlar günah eləsə, Allaha bir ziyanı yoxdur. Buyurdu, təqvalı insanlar və məşyihum ət-təvazu. Yol gedərkən təvazukar şəkildə yol addımlayarlar. Təvazukar olanlar, addımları belə, bax son addımlarına təvazunu görərsən. Bəzi insanlar yol gedərkən təkəbbürlü şəkildə gedərlər. Elə bir dünyanı bunlar yaradıb. Amma təqvalı insanlar yol gedərkən təvazu ilə addım atarlar. Və Qur'an-ı Kerim buyurur, İnnəhu lə yuhibbul müstəkbirin. Allah deyir, mən təkəbbür əhlin sevmərəm. Təkəbbür nədir? Təkəbbür ona deyirlər, təkəbbürlü insanlar ona deyirlər ki, özün kimdənsə üstün görür. Fərq eləməz. İndi bu namaz qılandır, lap hətta belə namaz qılmayandan üstün görsə belə, Qur'an deyir, belə olma. İslamın məntiqi budur, özü heç kəsdən üstün görmə. Adətən kim özünü üstün görür? Ya elmi var, ya qüvvəti var, qüdrəti var, qüvvətli insandır. Ya pulu var, ya nüfuzu var, ya vəzifəsi var. Belə insanlar adətən təkəbbürlü olurlar. Və belə insanlara Allahın mesajı var, o da budur. O da budur, təkəbbürlü olma, təvazun olsun. Bu qüdrəti, bu qüvvəti, bu pulu, bu elmi, bu nüfuzun hamısının sahibi mənəm. Mən sənə vermişəm. Mən verdiyimlə övünürsən. Elə bil, bir nəfərə bir çamadan pul verirlər, bunu saxla. Bunu saxla, götürəcəm səninlə. 5 gün səndədir. Bu öyünür özü ilə. Niyə öyünürsən? Bəyəm, sənindir. Sənin də deyil, mənim də deyil. O sahibinindir. Bütün pulumuz, varımız, dövlətimiz hamısının sahibi Allahdır. Elmimizin sahibi Allahdır. Elim ki var, hamısının sahibi Allahdır, vallahi billah. Mənim dostlarımdan biridir, deyir, mən getdim, məclisdə əyləşdim, məclisdə əyləşəndən sonra neçə ilə namaz qılandı bu? Deyir, əyləşdim, o tərəfdən deyir, ruhani qayıtdı, Fatihə surəsini deyin, adət belədir də, məclisdə Fatihə surəsini deyərlər. Neçə ilə namaz qılandı, bu şəxs gəldi, mənə danışır ki, mən Fatihə surəsini, hey istədim yadıma düşsün, yadıma düşmədi ki, düşmədi. Dedi, bunun mənası nədir? Dedim, Allah hərdən söz demək istəyir. Yəni, istəyirdisin, mənləndir. Sənləndir. Fatihə də mənləndir. Namazın da mənləndir. Sözlər də mənləndir. Bir an diyandırsam, qutardı getdi. Bir an lazımdır, saniyə. Diyandırım, bəsdir. Heç özündən öyünmə. Mən vermişəm sənə. Və Allah iki mələk yaradır. O mələklərin işi budur, vəzifəsi budur. Əgər bir bəndə təvazukarlıq elədi, Allah ucaldır onu. Bir bəndə təkəbbürlük elədi, Allah onu salır yerə. O mələklərin işi budur. Başqa işi yoxdur. Və hədislərdə var, qəlbdə zərrə qədər təkəbbürlüyü olsa, o cənnətə daxil ola bilməz. Qəlbimizdən çıxardıb atmalıyıq. Ola bilər, nüfuz tutub, vəzifə tutub bizə öz, bunlar bizi öyündürməməlidir. Çıxardıb atmalıyıq. Şeytanın sözünü deyirəm sizə, məlunun sözünü deyirəm sizə. Öz qoşununa söhbət edir, deyir, sözüm var sizə. Gördünüz, insanlar üç dənə xüsusiyyətləri var, ondan sonra narahat olmuyor. Dedi, nədir? Dedi, yaxşı əməllərini böyük görsələr, bunun haqqını danışmışam. İki günahlarını unutsalar,
üç təkəbbürlü olsalar, üç dənə xüsusiyyətə malik olsa bir insan nə qədər ibadət edir eləsin, da narahat olmayın, da onun ibadətlərinin mənası yoxdur ki, yoxdur. İbadətimiz məna istəyirsə tapsın, təkəbbürlükdən uzaq olmalıyıq. Çox diqqətli olmalıyıq. Və təvazökar olmalıyıq. Təvazukarlığı da Allah xatir eləməliyik. Eləməməliyik bu təvazukarlığı ki, insanların sevgisini qazanaq. Həqiqi təvazu. O təvazu odur ki, evdə də olur, çöldə də olur. Həqiqi təvazu. İnsan da var, hədislərdə var. Gələr bir dənə imkanının qabağında, başlayar təvazukarlığı eləməyə, özün təvazukar göstərər, neysə puluna meyli düşüb. Özün yaxşı göstərər, belə o yanına keçər, bu yanına keçər. Hədislərdə var, bu insan belə eləsə, o an dininin üçdə ikisini verdi. Qaldı üçdə biri. Bir anda üçdə ikisini verən, onun üçün müşkül yoxdur. Üçdə birini də verər da, ondan sonra da rəhimallahu da aydındır. Bir an insan təvazukarlığın əldən verdi, məqamdan aşağı inir. İlahi. İsa Peyğəmbərlə çıxıb bir nəfər, deyir, mən gedirəm İsa ilə, İsa'nın səhabələrindən biridir. Deyir, keçdik, dənizə çatdıq, gördüm İsa baxdı dəryaya, dedi, Bismillah, ayağını qoydu dənizin üstünə, başladı dənizin üstündə getməyə, cür ruhullahdır, Allahın peyğəmbəridir, onun üçün çətinliyi yoxdur ki, bu deyir, mən də belə baxdım, indi mən neyliyim? Deyim, yaxşı da, qoy, mən də bir dənə deyim Bismillah, hərdən adam imanının yanında oturanda imanlı olur axı. Deyir, mən də dedim Bismillah, bir dənə Bismillah, mən də ayaqlarımı qoydum, gördüm, ay maşallah, mən də gedirəm, yaxşıdır vəziyyət, 5 attım, 6 attım, şeytan qoyar bunu. Baxdı özünə, İsa'ya, dedi, mənim İsa ilə daha nə fərqim oldu? Hələ bunu demişdi, deyir, getdi suyun içinə, İsa gətirdi, bunu çıxartdı, dedim ona ki, özvə gəl, təkəbbürlü eləmə. O Allahdan idi səni saxlamışdı orada, gördün nə oldu? Təvazun olsun. Ayətullah Misbah Yəzdi deyir, mən deyir, Əllamə Təbətəbayinin yanında 30 il oldum. Deyir, mən 30 il ərzində bir dəfə görmədim bu şəxsdisin mən. O məni ki, biz gündə neçə dəfələrlə deyirik. Özümə deyim, üstündən işimiz yoxdur. Adi mən demədi, niyə? Narahat idi ki, birdən mən mənəmçiliyi gətirər. Mən demərəm. Təkəbbürlü insanların vəziyyəti Allah şahiddir qiyamətdə çox pis olacaq. Çox çətin olacaq. Çox acınacaq olacaq. Heç kəsdən üstün görməməlidir insan özünü. Xanımlara da tövsiyə edirəm. Bir xanım ola bilsin, savadlıdır, məlumatlıdır. Bu xanım məlumatsız xanımların yanında üstün görməsin özünü. Bir xanım ola bilər 10 ildir namaz qılır, bir nəfər indi gəlib hələ namaz qılmır, hələ dinin bəzi hökmlərinə riayət eləmir, heç vaxt özünü ondan üstün görməsin o xanım. Əksinə o xanımla mülayim rəftar eləsin. Ondan gözəl davransın ki, onu dinə tərəf sövq eləsin. Axı biz nə bilirik bizim aqibətimiz nə olacaq? Görəsən, doğrudan biz bir sağlam qəlbi Allahın dərgahına aparıb çatdıra biləcəyik? Həqiqətən? Allah şahiddir ki, çətindir. Gəldilər, ya Rasuləllah, bir dənə səhabəm var, müharibədə elə vuruşur, dedi, cəhənnəm əhlidir. Ya Rasuləllah, səhabəm cəhənnəm əhlidir, dedi, bəni. Diyandıq, deyib, başa düşmədik. Bir az keçdi, getdik, baxdıq, gör, doğrudan qəşəyin vuruşur. Elə heyv mübarizə aparır, qalib olur, amma o qədər vurdular bunu, axırda yıxıldı yerə, yıxılandan sonra gəldi Peyğəmbərə, ya Rasuləllah, yıxılıb can üstündədir, sən buna deyirsən cəhənnəm əhlidir. Dedim, mən Peyğəmbər deyirəm, sizə cəhənnəm əhlidir. Deyir, gəldik Peyğəmbərlə, diyandıq, baxdıq buna, gördük buna yaralar qələbə çaldı, durdu ayağa. Qılıncın götürdü, qoydu sinəsinə, sıxdı özünü, qılın çıxdı belindən, özünə qəst elədi. Peyğəmbər dedi, gördünüz, cəhənnəm əhlidir. İnsanın aqibəti bilinmir. Allah uzaq eləsin, insan ibadət eləyə, itaət eləyə, birdən gözü harama baxan yerdə gələ, məsələn, bir dənə hadisə ölə orada qala. Allah belə ölümdən uzaq eləsin. Allah uzaq eləsin, müminlər oturub 5 nəfər, 6 nəfər bir yerdə bir-birini məsxərə edir, orada gəldi Həzrəti Əzrail, canın aldı, ondan sonra getdi. Allah bu ölümlərdən saxlasın. Allah xanımı o ölümdən saxlasın ki, kişi, həyat yoldaşı ondan narazıdır, amma hələ gəlib halallaşmayıb, gələ Həzrəti Əzrail canın ala.
çox çətindir. Belə ölümlər. Aqibət hara gedir? Elə qorxmalıyıq. Nə olacaq axırım? Yalvarmalıyıq Allaha. Təkəbbürlüyün məqamıdır bəyən. Yalvarmalıyam Allaha ki, tut əlimdən, azmayım. Bir, ikincisi də qarşı tərəfdən niyə üstün olum ki? Bəzi insanlar məsələn deyir, mən üstünəm filan kəsdən. Üzr istəyirəm sizdən dönə-dönə. Deyir, qarşı tərəf məsələn günah edir, tutaq ki, zina edir, mən ondan üstünəm, mən ki, bu günahdan uzaqam. Axı, sən də başqa günah edirsən. Hədislərdə var, əl-qeybətu əşəddu minəz-zina. Qeybət eləmək, o günahı ki, bir ağ adını çəkdim, ondan da pistir ki. Ondan böyük günahı eləyib, ondan kiçik günah eləyəndən öz üstün görürsən. Yalan danışmaq hədislərdə var, şərab içməkdən pisdir. Bir insan yalan danışır rahat şəkildə, dili öyrəşib. Bu nə insan, nə güdür? O da insan diqqətli olmalıdır. Nüfuz, qüvvət onu azdırmamalıdır. Özü, əgər Allah ona qüvvət veribsə, bu qüvvətini Allahın yolunda xərcləməlidir. Mən müəllimlərə bugün üzümü tuturam, deyirəm. Burada əgər müəllimlər varsa, inşallah ki var. Bütün sahələrdə, istər dini sahədə müəllim, istər dünyavi elm sahəsində olan müəllimlər, istər idman sahəsində olan müəllimlər tələbələrinizə təvazu öyrətməlisiniz. Təvazu öyrətməliyik. Mən başa salmalıyam, əgər dərs deyirsə bir nəfər, təvazunu öyrətməlidir. Müəllim var, məsələn, əksinə tələbəyə təkəbbürlükdən başqa bir şey vermir. Məsələn, əlində bir yükü var, verir tələbəsinə sən daşı. Bu müəllim tələbəyə nə təvazukarlığı öyrədə bilər? Müəllim təvazukarlığı da öyrətməlidir. Müəllimin işi bu deyil ki, yalnız və yalnız elmi öyrətsin, idmanı öyrətsin, başqa sahələr. Buna ilə yanaşı təvazukarlığı da başa salmalıdır. Tələbə də ona baxır. Tələbə görür, mənim müəllimim təvazukardır, o da təvazukar olar. Elm sahəsində, dini sahədə bir nəfər dərs öyrədir kiməsə, o da onun kimi təvazu öyrətsin. Başa salsın ki, bu mənə Allahdan idi, sənə verdi. Mənim vasitəmdən. Təkəbbürlü insanların bəzi nişanələri var. Səhv desələr, səhvlərin qəbul eləməzdir. Bilsələr, səhvdilər, utanarlar desinlər, biz səhviyik. Əgər bir insan başa düşdü ki, mən səhv demişəm, gələk səhvimi iqrar edeyim. Deyim, mən səhv demişəm. Bu təvazukar insanların nişanısıdır. Və o insanlar ki, elmi var, onlar necə olur? Bir yaxud dediyimiz kimi, təvazusunu qoruyur, saxlayır, heç də azmır. Allah Şeyx Abbas Qumiyə rəhmət eləsin. Deyir, Şeyx Abbas Qumi bir dənə kitab yazdı, Məfatül Cina. Neçə dənə kitab yazıb, bir dod. Deyir, yazılandan sonra nəşrə çıxdı, nəşrə çıxandan sonra bir nəfər seyyid götürdü bunun kitabını oxumağa. Başladı kitabı oxuyandan sonra bir nəfər deyir, şeyx də gəldi, əmmamədə əyləşdi bunun yanında. Əyləşəndən sonra bunun yanında bu şeyx. Bu qayıtdı şeyx, şeyx buna qayıtdı, nə oxuysan, dedi, Məfatül Cinan təzə çıxıb bu kitabı oxuyuram. Dedi, kimdir yazan, dedi, bəs Şeyx Abbas Qumi. Deyir, bu şeyx qayıtdı buna ki, çox tərifləmə, lafı elə də o qədər də deyil bu alim. Deyir, baxdı mənə, deyir, dur ayağa. Bu seyyid bu şeyxə, dur ayağa, çıx get buradan. Deyir, bu seyyid, deyir, yanında bir nəfər var idi, deyir, mənə əli ilə vurdu, dedi, ədəbli ol. Şeyx Abbas Qumin özüdür bu. Demir, mən yazmışam bu kitabı, bunun mənası bu deyil ki. Ondan belə rəftar yəsin. O təvazukardır. Təvazusu var. Atası ölənəcən bilmədi bu şəxsin ki, bunun bir dənə kitab yazmışdı, kitabından dərs deyirdilər, gəldi atası Şeyx Abbas Quminin yanına, dedi, oğlum, filan məsciddə qəşəng dərs keçirlər, gedə eləş, dedi, hansı kitabdan, dedi, filan kitabdan. Atasına demədi ki, o kitabı mən yazmışam. Bu aləm, bu dünya çox təkəbbürlüləri yıxdı, sürüdü, məhv elədi, getdi. Buxtun Nəsir dünyaya hakim idi. İmam Sadiq əleyhissalam buyurur, dünyaya tam şəkildə 4 nəfər hakim olub. İkisi zalim, ikisi yaxşı. O yaxşılar biri Süleymandı, biri Zulqərneyndi. Bu iki. O iki dənə pis biri Nəmruddı, biri də Buxtun Nəsirdi. Buxtun Nəsir o qədər zalim, o qədər təkəbbürlü insanıydı bu şəxs. Çox zülm edirdi insanlara. Öz dövründə bir peyğəmbər də vardı, Daniyal.
O peyğəmbər də aparmışdı, atmışdı zindana. Özdə zindan elə belə zindan deyildi. Quyu qazılmışdı, atılmışdı onun içində peyğəmbər. Qədir qiyməti bilinmirdi. Amma nə olsun? Oradakı Allahı var, ləzzət alır. Deyir, atmışdı onu ora. Deyir, bir gün bu buxtun nəsir bir dənə yuxu gördü. Yuxusunu gördü, qalxdı, narahat oldu. Dedi, yuxu yozanların hamısını çağırın. Çağırdılar, dedi, mənim yuxumu yoza bilərsiniz? Dedi, yozarıq. Dedi, yuxumu danışın, ondan sonra yozun. Dedi, yo, biz oradan bilək sən nə yuxu görmüşsən. Sən danış, biz yozaq. Dedi, onda siz gedin. Buna dedilər, bir nəfər var o zindanda, yəni o peyğəmbər. Gətirək o yozsun. Dedi, gedin, götürün. Getdilər, gətirdilər bu peyğəmbəri. Peyğəmbər deyib buna baxdı, baxandan sonra peyğəmbər buna. Qayıtdı buna ki, sən nə yuxu görmüşsən, deyim sənə. Dedi, nə görmüşəm? Dedi, görmüşsən, başın dəmirdəndir, sinun qızıldandır, ayaqların da misdəndir. Dedi, bəli, hə, belə yuxu görmüşəm. Dedi, mənası nədir? Dedi, 3 gün ömrün qalıb. 3 gündən sonra bir dənə qul səni öldürəcək. Dedi, bu baxdı, dünyaya hakimdir axı. Bunu qul öldürəcək. Xəbəri yoxdur bunun nə var, nə yox. Qul öldürəcək səni elə. Dedi, məni? Dedi, hə. Dedi, get zindana. Əgər mən ölməsəm, çıxacam, səni zindandan çıxartacam, elə öldürəcəm ki, bu vaxt deyəcən elə əzab verməmişəm. Dedi, yaxşı, sağ ol. Sən ol, biz də biz. Bu getdi, indi girib, o qədər mühafizəçi, nə qədər qul var, nökər var, kəniz var, çıxardır çölə, 7 qala qurub, o 7 qalanın iç-içinə bir dənə qalada oturub, dayanıb, bir dənə də qulu var elə belə. Onu saxladı ki, ona baxsın da, yeməyin versin. Ha, deyil mi? Qılıncı yox, silahı yox, heç nəyi yox. Özü də bir də o qul. Dayanıb indi bu, buna xidmət edir. Bir, iki, getmir axı 3 gündə. Hara getsin? Bilir axı, gəlir asda-asda. Bunun xəbəri yoxdur ki, Allah qalada da lazım olsa səni öldürəcək. Vəlov kuntum fi brucim müşəyyədə. Get gir möhkəm qalan içinə, yudrik mülmult. Ölüm gəlib səni orada hədələyəcək. Girdi, diyanmışdı. 2 gün oldu, 3-cü gün qayıtdı bu qula ki, bir dənə çıxın həyətə, hava alın, qayıdıram. Amma heç kəsi buraxma ya, bura qorxuraxı. Heç kəsi buraxma bura. Yaxınım gəlsə buraxma bura. Məhrəm gəlsə buraxma bura. Hətta mən gəlsəm belə məni də öldür. Söz gəlişidir də. Məni də öldürərsən. Allah bulanın ağlını alıb da. Deyib, qayıtdı, gezdi, fırlandı, gəldi, qapını döydü. Qul qayıtdı, kimdi? Açdı qapını, dedi, mənəm. Dedi, xeyr, yox, sən öldürməliyəm. Dedi, mən sənin ağınım. Dedi, yox, özün dümsən, vurdu başına qılıncayı. Vurdu başına qılınca, bu yıxıldı, qaldı, heç kəs yoxdur, yetdi qalan içində. Qan, leysan gedir. Orada öldü, Allah söz demək istədi aləmə. Allah söz demək istədi aləmə, o da budur. Mən istəsəm, kimisə öldürüm. Hara gedirsən, get. Nə inirsən, elə. O dilivi danışdıracam, o dilivin vasitəsi ilə öldürəcəklər səni. Özün didin öldür məni. Halbuki, mühafizənin hamısını sən qurmuşdun. Özün didin öldür məni. Bu dil də mənimdir. Təkəbbürlü insanlara Allah beləmə.